ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده. أما بعد Evvela her birinizi Allah'ın salamıyla salamlayarak diyelim ki Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Aleyküm Selam ve Rahmetullahi. İlk önce öz asi nefsimi, sonra sizleri Allah'tan korkmaya, tekvalı olmaya çağırın. Allah'tan korkun, Allah'a razık salan emellerle. Allah'tan korkun, Allah'ın qadağalarından çekinmekle. Allah'ın qadağalarından çekinmekle. Allah'tan korkun, əməllərinizi islah etmekle. Çünkü insan Allah'tan həqiqi qorxarsa, çalışar ki, əməllərini islah etsin. Çalışar ki, öz ahirəti üçün əməllər yıxsın. Çünki özümüzdən, sözümüzdən, nəslimizdən, kökümüzdən aslı olmayaraq hər bir kəs Allah dərgahında hər kəs fəzləti təqvasına görədir. Çünki uca Allah Quran-ı Kərimdə bu barədə bizə xəbər verib. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində bu barədə xəbər verib. Buyurub ki: "İnna Allaha la yanzuru ila suvarikum və la ila amvalikum." Allah Subhanahu sizin surətinizə, sizin mallarınıza baxmaz. Lakin Allah sizin qəlblərinizə baxar. Kim təqvalıdır, Allah qatında fəzilətli də oldu. Ona görə insan gizlidə və aşkarda çalışmalıdır ki, Allahı razı salan əməllər etsin və Allahı qəzəbləndirən əməllərdən uzaq olsun. Uca Allah Quran-ı Kərimdə buyurur ki, Mən əmilə salihən min zəkərin əv unsə fələnuhiyyənəhu həyətən tayyibə və lənəziyənəhum əcrəhum bi əhsəni mə kənu yəmənun. Salih mömin kişi və qadınlardan kim salih əməl edərsə Allah ona bu həyatda da gözəl güzaran, gözəl həyat bəxş edər və onun əcrini də ən gözəl şəkildə mükafatlandırar. İnsan salih əməl görərsə, əməllərini islah edərsə, həm bu dünyada onun üçün xeyirlidir, həm də ahirətində Allah subhanahu onun üçün xeyirli və xeyli əcrlər hazırlayır. Çünki insan nə əməl etsə, ona görə onun mükafatını və ya cəzasını alacaqdır. Xeyir etsə, xeyir əcr qazanacaqdır və qiyamət günü onun mükafatını alacaqdır. Və şər etsə, pis əməllər etsə, onun da cəzası mütləq dünya və axirətdə görəcəkdir. Necə ki, uca Allah Quran-ı Kərimdə buyurur ki, Mən əmilə salihən fəli nəfsihi. Kim salih əməl edərsə, bu özün üçün, özü üçün xeyirlidir. Onun üçün xeyirlidir. Onun lehinədir. Və mən əsəə fəaliyhə. Kim bir pis əməl edərsə, onun əleyhinədir. Və mə rabbukə bidalləmin lil'abid. Rəbbin qullarına qarşı heç vaxt zülm etməz. Zülmədən deyil. Eləcə də Allah subhanahu başqa ayda buyurur ki, Allah quluna zərrə qədər də zülm etməz. Zərrə qədər belə zülm etməz. Hansı əməl etsən, onu görəcəksən. Xeyir əməl etsən, xeyirlə cavabını alacaqsan. Pis əməl etsən,
eləcə də qarşılığın qiyamət gün cəzasını alacaqsan. Ona görə Ğunayn ibn Qeyd rahimehullah deyirdi ki, biz İslamın əvvəlində daim bu nəsihətləri edərdik. Deyirdi ki, qocalığın üçün cavanlığında əməl et. Məşğuliyyətin üçün boş vaxtında əməl et. Xəstəliyin üçün sağlamlığında əməl et. Və ölümün üçün həyatında əməl et. Çünki insan cavanlıq vaxtı öz taqəti, bədəni, canı, qüvvəti özündə olur. Əməl etmirsə, o qocaldığı vaxt çox peşman olur. Çünki cavanların etdiyi əməlləri eləyə bilmir. Cavanlar ola bilsin, ibadətləri daha çox eləyir, gücü, qüvvəti var. Artıq yaşlanıb, nafilə ibadətlərində çox edə bilmir. Gecələri çox qiyam eləyir, gecə namazlarında dura bilmir. Çünki o artıq qocalıq yaşına çatıb, onun taqəti yoxdur. Bəlkə də orucların tutmağa taqət edə bilmir. Amma insan cavanlığında əməl etsə, cavanlıq vaxtı əməl etsə, o güc qüvvət olduğu vaxtı əməl etsə, o qocalıq vaxtına hazırlıq görər. Çünki insan qocaldıqda etmədiyi hər bir əməli cavanlıqda edibsə, Allah subhanahu ona tam şəkildə yazar. Hətta yaşlandıqda etməsə belə, edə bilməsə belə, onun qocalığı ona imkan verməsə belə. Və eləcə də məşğul olan vaxtı, görürsən işi gücü var, amma boş vaxtından istifadə eləməyir. Boş vaxtından istifadə eləməyib, artıq indi məşğuldur. İndi məşğuldur, deyir ki, kəş ki, biraz vaxtım olsaydı, mən ibadətlər edə bilərdim. Filan nafilə ibadətlərini edə bilərdim. Bu iş güc imkan vermə ibadətlərimi edeyim. Çünki boş vaxtında istifadə eləməyim. Boş vaxtında özü üçün azüqə toplamayım. Əməlləri ilə. Allah subhanahu wa sənin qəlbini bilir. Boş vaxtında o vaxtını ibadətlərə sərf edə bilərdin ya yox. Allah subhanahu wa sənin qəlbini bilir. Eləməmsən, Allah subhanahu wa sənin məşğuliyyətlə imtihanı çəkib. Və indi peşmansın. Və ya xəstəliklə imtihanı çəkib. Xəstələnmirsən, xəstələnəndən sonra bilirsən ki, sağlamlıq necə neymət idi. Sağlamlıq vaxtı necə o fürsətlərə əldən qaçırdım, o ibadətləri eləmədi. Çünki insan xəstələnən vaxtı ibadətlərin rahat edə bilmir. Bədəni naxoşdur, onun halı yoxdur. İbadətlərini bəlkə də sünnələri qılmır, bəzi ibadətləri oturub eləyir, namazlarını oturub qılır, yanında ayaq üstə namaz qılanlara baxıb qibdə aparır. Amma sağlamlıq vaxtı ondan istifadə eləsəydi, necə ki Peyğəmbərimiz sallallahu aleyhi və sələm hədisində buyurur ki, insan səfərə çıxdığı zaman və ya xəstə olduğu zaman ona sağlam olduğu zaman etdiyi ibadətlərin hamısı tam şəkildə yazılır. Sən əgər sağlam olduğun vaxtı nafilə ibadətləri doğru düzgün yerinə yetirirdinsə, fərz ibadətlərini doğru düzgün yerinə yetirirdinsə, o sağlamlığından istifadə edə bilirdinsə, xəstələnən vaxtı həmin ibadətlər hamısı sənə yazılır. Yox etmirdinsə, o zaman insan peşman çəkir, peşmançılıq çəkir. Çünki etməyib, xəstələndiyi zaman da həmin ibadətlərin savabı yazılmır. Çünki sən sağlamlıq vaxtı xəstəliyin üçün hazırlaşmadın. Və eləcə də ölümün üçün həyatında hazırlaşmadın. Ölümün üçün həyatında hazırlaşmalıydın. Çünki Allah subhanahu taala Quran-ı Kerimdə buyurur ki, Yə əyyühəllədinə əmənur İttəqullah vəltənzur nəfsun mə qəddəmət liğad. Ey iman getirənlər, Allahdan qorxun. Qoy hər kəs sabaha nə hazırladığına baxsın.
Baksın sabaha ne hazırlayıp. Sabah artık o gün gelende, ölüm gelende gec olacak. Ölüm gelmemişten önce emellerimizle hazırlaşmalıyız. Yoksa o gün gelende artık pişmançılık çekip parmaklarımızı çeynecek ki kaş ki ben hayata kaydardım. Kaş ki ben terk ettiğim bazı emelleri yerdim. Hayattayken o emelleriyle. Hayattayken ondan behrelen ki o boş vaxtlarından, sağlamlığından behrelen ki ölümünden sonra sana fayda versin. Allah subhanahu wa ta'ala Kur'an-ı Kerim'de buyuruyor ki وَتَزَوَّدُوا فَاِنَّ خَيْرَ الزَّادِ التَّقْوَى. Azüge toplayın. Özünüze azüge toplayın. Hakikaten en hayırlı azüge tekvadır. Allah korkusudur. İnsan Allah korkusuyla özüne azüge toplamadı. Allah'tan korkup hayır emeller etmedi. Kıyamet günü Rabbinin karşısına necə çıxacaq? Səfərə çıxırsan, səfərə çıxan vaxtı sən özünə paşbalta yolda istifadə edəcək bir yemək və ya yemək ala biləcək bir məbləğ pul götürürsən, özünə azıqa toplayırsan, səfərə çıxırsan, halbuki sənin səfərin çox uzun səfər deyil. Neçə yüz kilometrlərlə olan səfərdir. En uzağı neçə bin kilometre. Ama sen öyle bir sefere gelirsen ki sabah orada kayıdış yoktu. Bilirsen ki hiç vakit kayıtmayacaksın o seferde. Onun için hazırlaşmak lazımdı. En güzel şekilde hazırlaşmak lazımdı. Ona göre Peygamber sallallahu aleyhi ve sellem hadisinde buyurur ki İğtenim hamsen kable hams. Beş şey gelmemişten önce beş şeyden istifade edin. Birincisi, kocalık gelmemişten önce cavanlığından istifade edin. Xəstəlik gelmemişten önce sağlamlığından istifade edin. Ölmemişten önce hayatından istifade edin. Kasıblıq gelmemişten önce varından istifade edin. Ve eləcə də məşğuliyyət gelmemişten önce boş vaxtından istifade edin. İstifadə eləməsən, sabah çox gec olacaq. Çünki Allah subhanahu taala bu barədə buyurur ki, o kəslər ki, peşmançılıq çəkəcəklər, deyəcəklər ki, ya həsrətə alə mə fərrəttu fi cəmbillah. Vay olsun mənim halıma, kaş ki, mən Allaha qarşı laqeyd yanaşmazdım. Allahın əmirlərinə qarşı, Allahın verdiyi əmirlərə qarşı, onları etməyə qarşı mən laqeyd yanaşmazdım. Onda peşmançılıq çekecek. Onda hiçbir fayda vermeyecek. Fayda vermeyecek peşmançılıq. Hiçbir peşmançılıq. Ona göre Hoca Allah buyurur ki فَاسْتَبِقُوا الْخَيْرَاتِ Xeyir əməllərə tələsin. اِلَى اللّٰهِ مَرْجِعُكُمْ جَمِيعًا Hamınızın qayıdış yeri, dönüş yeri oradır. Allahadır. فَيُنَبِّيُكُمْ بِمَا كُنْتُمْ تَخْتَلِفُونَ Sizin ihtilaf ettiğiniz meseleler barisinde size haber verecek. Dönüş yeri Allah'adır. Hayır emellere telesmeyi lazımdır. Hayır emeller etmeyi lazımdır. O gün gelmemiş. Çünkü o gün insan diyecek ki Rabbena ehrizne Ey Rabbimiz bizi buradan çıkar. Ne'mel salihen gayrellezi kunna ne'mel Bizi buradan çıxar ki, edə bilmədiyimiz bəzi əməlləri edə bilək. Subhanallah. Artıq o gün gec olacaq, qayıda bilməyəcək. O gün heç də fayda verməyəcək. Yalnız bu gün sənin əməlindən başqa. Sələflərdən Rabi ibn Xaytəm rahimahullah öz evində bir qəbir qazıyır. Qəbir qazıyır öz evində. Ve girir içine bir saat onun içinde, bir müddet onun içinde kalır. Sonra Allah'ın Kur'an-ı Kerim'de dediği bu ayeti okuyor. Rabbir ci'un le'alli e'melu salihen fîmâ terakt. Ey Rabbim, beni geri kaytar. Olabilsin terk ettiğim bazı emelleri edebilirim.
Kadir'in içinde okuyor bunu. Çünkü insanlar kıyamet günü o ayağını okuyacaklar. Cibril bizi kaytar. O da bizi terk ettiğimiz amelleri edebilir. Kabirden çıkır. Diyor ey Rabbi. Artık Allah seni kaytardı. İni terk ettiğin ameller gidiler. Göz özünü de terbiyelendirir. Sen de özün için o günü gözü kabağına getir. Rabbin seni imtihana çekir. Rabbin seni imtihana çekmemiş, özü imtihana çek. O kabire dahil olmamış, o sözleri dememiş, o sözleri indiden özüne dinen. Ona göre insan o anda emel etmek anında veya günah etmek anında Allah korkusun yadına salsa, Allah'ın murakabesi yadına salsa o hiç çok emel etmez. Hakikaten Allah'tan korkan birisi. Özün yadına salıp dese ki ey Allah'ın kulu Allah'tan kork, Allah seni görür. Boş vaktinden istifade edin. Emel et. Ey Allah'ın kulu sağlamlığından istifade et. Düzgün istifade et. Xəstəliklərin, fitnələrin bu qədər yayıldığı bir gündə nəyi gözləyirsən? Ölüm qapımızın ağzındadır. Ölümlər nə qədər çoxalıb? Hansı ölümlər? Qəfil gələn ölümlər. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində buyurur, qiyamətin əlamətlərindəndir ki, ölümlər qəfil gələcək. Bugün yanındadır qardaş, sağlam. Cavandır, sabah görürsən dünyasını değişir. Xəstələrin dünyasını değişir. Belə bir halda, belə bir anda insan Allahdan qorxub əməllərə tələsmədisə, Allahdan qorxub günahlardan çəkinmədisə, hansı günümüzə biz ağlayırıq? Hansı günümüzə özümüzü saxlayırıq? Nə bilirsən sabaha sağ çıxacaqsan? Sələflər deyərlər ki, dünya üç gündür. Biri dümən idi. Keçdi, getdi, onu heç vaxt qaytara bilməyəcəksən. Biri sabahdır. O da bilməyəcək ki, sabaha sağ çıxacaqsan, yoxsa yox. Biri də bugündür, bugün üçün əməl et. Bugün üçün hazırlar. İnsan bugünü üçün əməl etməlidir. Hər kəs özü üçün əməl eləməlidir. Günahlardan çəkinməlidir, baxmalı deyil, kiçikdir, böyükdür. Günahları tərk edib, tövbə eləməlidir. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində buyurur ki, İyyəkum və muhəqqəratil vunu sizi kiçik günahlardan çəkindirirəm. Çünki o günahlar insanda toplanıb, insanı həlak edir. Kiçik günah deyib edirsən, fikir vermişsən, toplanır, axırda insanı həlak edir, Allah korusun. İnsan özünə güvənməsin ki, mən ibadətdəyəm, mən sabit qalacağım, mən azmayacağım. İnsan özünə güvənməsin ki, mən bu əməlləri eləyirəm. İnsan bilsin ki, hidayət də Allahın əlindədir. İnsanın qəlbi, qulların qəlbi Ər-Rəhman olan Allahın barmaqları arasındadır, istədiyi tərəfə çevirir. Peygamber sallallahu aleyhi ve sellem duasında diyordu ki Ya mukallibel kulub Ey kalbleri çeviren Allah Sebbit kalbi ala dinik Benim kalbimi sen dininde sabit ele Dua etmeyi lazım sabit kalmak için Ve emellere tereşmeyi lazımdır Allah'tan korkan Bugünün işini sabaha saklamaz Bugünün emeli sabaha saklamaz Ona göre Peygamber sallallahu aleyhi ve sellem öz yakınlarına hitap edeyim dedi ki Ey Peygamber emisil Abbas emelle o gün ben sana hiçbir hayır verebilmeyeceğim. Ey Peygamber kızı Fatime emelle i'meli emelle diyor. Ben sana o gün hiçbir fayda vermeyeceğim. O gün hiç kimse fayda verebilmeyecek. Bugün
öz ve en dost tuttuğun, aziz tuttuğun anan, atan belə qiyamət günü səndən qaçsa. Yevme yefirul mer'u min ahi. O gün kişi öz qardaşından qaçsa. Ve ummihi ve abih, anasından, atasından qaçsa. Ve sahibatihi ve bedih, öz həyat yoldaşından ve evlatlarından qaçsa. Qaçacaq hamısı səndən. Hamısı öz əməli üçün, öz canı üçün, öz əməllərinin dərdində olacaq. Özünün dərdində olacaq. Herkese o gün fayda verecek onun ettiği, bu dünyada ettiği salih əməllər olacaq. Allah qorxusu olacaq. Yoxsa Allah qorxusu olmasa insan həm bu dünyada həm ahirətdə hələk olar. Nə bu dünyada xeyir əmələ müvəffəq olar, nə də ahirətdə Allahın cənnətinə. Allah qorusun. Ona görə o gün gəlməmiş bugün hazırlaşmalıyıq. Kiçik əməlləri kiçik görmə. Bir xırda əməlinlə sən cənnəti qazana bilərsən. Necə ki, hədisdə gəlir ki, bir kişi düşür quyuya su içir və çıxan vaxtı görür ki, bir it susuzluqdan torpağı yalıyır və düşür, yazığı gəlir, düşür öz ayaqqabısında, xofunda su verir, çıxarır, itə su verir, onunla cənnəti qazanır. Bir itə su vermək də. Bəlkə bunu hər gün edirik bunu. Biz qazanırıq onunla. İxlaslı olub əməl etmək lazımdır. O desin hansısa əməli Rəbbim qarşı, Rəbbim qəbul eləyər. Rəbbim onu əzəmətləndirər. Necə ki, hədisdə gəlir ki, insan xeyir əməllər edin, Allah o xeyir əməli özündə saxlayar. Onu qat-qat dəyərləndirər. Kiçikdir, azdır, çoxdur. Fərq etməz. Xeyir əmələt tələs. Səndən heç də gedmir. Qardaşın üzünə gülümsəməyin belə sədəqədir. Bir gülümsəmək belə, gülər üz göstərmək belə sənin bir xeyir əməlindir. Gözəl söz demək sənin üçün sədəqədir. Gözəl əməl etmək, xeyir əməl etmək sənin üçün sədəqədir. Yoldan hansısa bir əzanı, əziyyəti götürüb qırağa çəkmək sənin üçün bir sədəqədir. Adi xırda əməllər gözümüzdə. Amma Allah qatında onun əcri Allah qat-qat yüksəldir. Necə ki, hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim bir əməl edərsə, Allah subhanahu taala onu bir xeyir əməl edərsə, onun üçün bir savab, kim bir xeyir əmələ niyyət edərsə, onu etməzsə, edə bilməzsə onun üçün bir savab yazır. Kim bir xeyir əməl etmək istəyərsə, onu edərsə, onun üçün iki savab yazar və onu qat-qat 700 dərəcəyə kimi qaldırar. Ola bilsin xırda əməl edirsən və Allah subhanahu taala onu qat-qat dəyərləndirər sənin üçün. Bugün nə qədər olur ki, xeyir əməlləri tərk edirik. Vaxt yoxdur, mənim işim var, ay beynim ağrıyır, ay başım ağrıyır. Hansı bəhanələr ki, özümüz də bilirik ki, Rəbbim qarşısında bu bəhanələrlə çıxa bilməyəcəyik. Özümüz də bilirik ki, o bəhanələr heç biri bizə fayda verməyəcək. Bilirik ki, o bəhanələrlə biz Rəbbimizin qarşısında cavab verə bilməyəcək. Ona görə salih əməl, xeyir əməl işləmək üçün sabahı gözləmə. Sabah ola bilsin məşğul olarsan, sabah ola bilsin xəstələnərsən, ola bilsin dünyadan köçərsən. Allah qorusun. Ola bilsin kasıblanarsan, barından xərclə. Bir qardaş var, sual verir, deyir, namaz vaxtı elə işləşdir ki,
restoran işidir. Zöhr namazı vaxtı ən çox müştərilərin gəldiyi vaxtdır. O vaxtı mən neyiniyim? Deməli, insan ondan öncə ona hazırlaşmalıdır ki, o müştərilər gələndə onu tərk eləyib ibadətə yönəlməsi ona təsir eləməsin. İndi ağır gəlir. Məşğuliyyət gəlir o vaxtı. Bəlkə də bu sənin üçün imtihandır Rəbbin tərəfindən. Görək ki, Allaha ibadət edəcəksən, yoxsa müştərilərlə maraqlanacaqsan. Sən müştərilərin yanına başqasını da qoya bilərsən. Amma ibadətin yerinə heç birini qoya bilməyəcəksən. Səndən soruşdurulduqda, sən deyə bilməyəcəksən, cavab verə bilməyəcəksən ki, mən məşğul idim. Mən müştərilərlə məşğul idim. Onları yola salırdım. Ruzi ilə məşğul idim. Ona görə o məşğuliyyət gəlməmişdən qabaq boş vaxtlarımız o qədər var ki. Kim deyirsə ki, mənim vaxtım yoxdur, bugünkü gün mənim vaxtım yoxdur deyənlərin 90% sözündə yalan danışır. Çünki vaxtımız hamısı bunun içindədir. Bunu ayırırıq. Vaxtım yoxdur, yəni buna vaxt ayırandan sonra vaxtım yoxdur. Sən bunu qırağa qoysan, onları izləməsən, onunla məşğul olmasan, nə üçün vaxtın olmasın? İstər iş vaxtı olsun, istər ayrı vaxtı olsun. Bütün günü vaxtımızı bunlara məşğul edirik, bunlarla məşğul edirik. Sonra deyirik ki, vaxtımız yoxdur. Elm məclisi olur, zikir məclisi olur, vaxtım yoxdur, gələ bilmirəm. Niyə görə, ay qardaş? İşdən yorğun gəlirəm. Neynirsə, bütün günü telefonda oturur. Bütün günü oyun oynayır. Bütün günü boş-boş işlərlə məşğuldur. Boş-boş videoları izləyir. Hansı ki, qiyamət günü ona heç bir fayda verməyəcək. Əksinə, qiyamət günü onun əleyhinə dəlalət şahidlik getirəcək. Qiyamət günü onun əleyhinə olacaq əməllər. Vaxtını sosial şəbəkələrdə boş-boş xərcləməklə, itirməklə, qiyamət günü ona cavab verəcək hər bir vaxtına görə. Hansı ki, onu daha xeyirli bir əmələ ayıra bilər. Baxsan, günlərlə, bəlkə aylarla Qurana əlinə alınır. Amma telefon əlindən düşmür. Telefonu da yükləyib Quran, mən telefondan oxuyuram. Amma baxsan, proqrama girsən, görsən ki, nə vaxt deyiz, telefonda da girməyibir Quran oxumağa. İnsan özünü aldadır. Ona görə şeytan insana çalışır ki, hər bir tərəfdən yaxınlaşsın, vəsvəsə versin, azdırsın. Çünki təcrübəlidir. Neçə əsrlərin təcrübəsi var onda. İnsanlarla müamilə eləyə gəlib, insanları aldata gəlib. Sən də bilir ki, hansı yerin zəifdir, hansı yerdən yaxınlaşa bilər. Bu qardaş imanlıdır, Quran əlindən düşmür. Ay qardaş, gir yüklə, sən imanlı adamsa, telefonda Quran olsun. Hara getdi, Quran sənin yanında olsun. Girib aldatır. Sən də yükləyirsən, artıq Quran mushaf qaldı qırabda. Açmırsan özü. Telefonda var da məndə. Hə, var, oxu da. Nə vaxt oxuyacaqsan, nə vaxt açacaqsan o proqramı. Və ya telefonu alıram, uşağıma verirəm ki, dərslərə qulaq atsın. Uşaq dərsə qulaq sənə telefonda. Uşağa sən hələ bir bomba verirsən ki, ala, get, oyna, oyuncaqdır. Sən onunla uşaq dərsə qulaq asmayacaq, boş vaxtın başqa oyunlarda, başqa yerlərdə istifadə edəcək. Uşaqlar körlanır. Ona görə insan həqiqi Allahdan qorxduqda, Allah üçün əməl etmək istəyir. Amma dildə dedikdə ki, mən Allahdan qorxuram, əməlləri buna xilaf olduqda, onda görürsən belə şeylər çıxır. O görə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində xitab olaraq buyuranda deyir ki, Ya mən əmənə bilisənihi və ləm yədxulül imanə fi qalbih. Ey
diliyle iman getirenler, imanın kalbine dahil olmayan şahslar. Dilimizle iman getirmişik. Ay biz beleyik, ay bele olmalı lazımdır. Ama emellerimiz, ahlakımız, görürsen buna ziddir. İnsanlar müsamanlardan fayda götürmeli, müsamanlardan ahlak götürmeli. Ama görürsen, bazı kardeşlerimiz elə ahlak gösterirler ki, əksinə zərər olur, dəvətə zərər olur. Allah islah eləsin. Bu məsələdə çox danışmaq istəmirəm. Allah subhanahu taala bizi islah eləsin, bizi sabit eləsin. Bizi xeyir əmələ müvəffəq eləsin. Bizə haqqı haqq kimi göstərib, ona tabi olanlardan etsin. Batili batil kimi göstərib, ona ondan uzaq duranlardan etsin. Bizim qəlblərimizi səhabələrin qəlblərini birləşdirdiyi kimi birləşdirsin. Bizi bu gözəl məclisə cəm etdiyi kimi Firdos cənnətə cəm etsin. Allah subhanahu taala bu məclisi bərəkətli, xeyirli etsin. Bizi sözün haqqına nəsib eləsin, haqqını deməyi nəsib eləsin. Subhanakallahumma bihamdik və əşhadu an la ilaha illa ent və əstəğfiruka.